Ölkəmizdə son illərdə inkişaf etməkdə olan turizm növlərindən biri də agroturizmdir. Təbii ki, burada səfalı təbiət hər bir turistin diqqətini cəlb edir. Əməkdaşlarımız Cənub bölgəsində agroturizmin mövcud vəziyyətini araşdırıblar. Astara rayonu Sımkənd sakini Pərviz Salayev hər səhər gülləri sulayıb onların qayğısına qalır. Deyir, bu gözəlliklərin hamısı turistlərin mənəvi rahatlıq tapmasına hesablanıb. Müsahibin bir neçə il əvvələ qədər kənd turizmi ilə məşğul olacağını xəyalına belə gətirmirdisə, hazırda bu sahə onun əsas gəlir mənbəyidir. Pərviz qısa müddət ərzində bura qonaq gələn turistə qidalanma, yerləşmə və digər xidmətlər təqdim etmək üçün kiçik mehmanxana tipli ev də hazırlayıb. O, Agroviziya layihəsi çərçivəsində bir sıra ölkələrə səyahət edərək təcrübə də əldə edib. Hazırda isə bu biliklərini praktiki olaraq həyata keçirməkdədir. Biz Türkiyə və Gürcistan dövlətlərində olmuşuq. Bu dövlətlərdə, məsələn, xüsusən Türkiyədə turizmin sahibkarları ilə, turizmlə məşğul olan sahibkarları ilə onların obyektləri, onların iş işləri necə qurduqları haqqında, onların iş aparıcılıq qaydaları və işləri necə o həddə çatdırdıqları haqqında onlarla çoxlu söhbətlərimiz olub. Öz turizm sahəmizdə onda bizə lazım olan, bizi diqqətimizi çəkən məqamları öz sahəmizdə, öz ərazimizdə, öz obyektlərimizdə tətbiq etməyə başlamışıq. Agroviziya layihəsinə Lənkəran İqtisadi rayonu üzrə həm iri, həm də xırda kənd təsərrüfatı ilə məşğul olan şəxslər də cəlb olunub. Agroturizmlə məşğul olmaq istəyən şəxslərin müraciətləri ekspertlər tərəfindən dəyərləndirilir. Daha sonra xüsusi meyarlar əsasında seçilmiş şəxslərin xarici ölkələrə təcrübə əldə etməsindən ötürü səfərlər təşkil olunur. Belə səfərlərdən birində iştirak edən fermer Rəftara Şirova deyir ki, kənd turizminə maraq son illər Cənub bölgəsinə səfər edən yerli və xarici turistlərin sayına da müsbət təsir edib. Rusiyadan gələnlər var, Almaniyadan gələn turistlərimiz var, səfirlik nümayəndələri, bir çox səfirliklərin nümayəndələri qrup şəklində bura turlar təşkil edirlər. Hər gələn qonağa, xarici qonağa biz öz mədəniyyətimizi, öz süfrə mədəniyyətimizi, öz qonaq qarşılıq, qonaq pərvərliyimizi təqdim edirik və onlar da çox razı qalırlar. Ekspertlərin fikrincə, kənd turizminin təşviqi bölgənin turizm potensialının daha da inkişaf etdirilməsi üçün təkan verə bilər. Artıq əvvəllər, bir neçə il əvvəl kənd turizminin nə olduğu barədə məlumatı olmayan kəndlər, kəndlərdə yaşayan əhali artıq bu turizm sahəsinə məşğul olur. Hal-hazırda, düzdür, kənd turizmi sahəsində məşğul olan ailə kəndli təsərrüfatlarının nümayəndələrini maarifləndirilməsinə böyük ehtiyac var. Hazırda Qax, Şəki, İsmayıllı, Balakən, Lənkəran və digər rayonlarda müasir tələblərə cavab verən agroturizm obyektləri fəaliyyət göstərir. Bu sahənin daha da inkişaf etdirilməsi regionlarda məşğulluq səviyyəsinin artmasına, təsərrüfat sahiblərinin gəlirlərinin çoxalmasına müsbət təsir göstərəcək. Toğrul Məmmədov, Rəhman Məlikov, İTV Xəbər, Astara.